Bilirsən, bilirsən. Bu Rövşən xamxaya şeydir. Əksinə qaldım, daha mən sevirəm. Mən fikri veriş efirə gedir, bir sözləriniz. Sağ olun. Sağ olun, amma siz elə düşürsünüz qadınların üstünə baltalıya baltalıya. Hadi mənim, getməyin daha. Yox, düşə-düşə baltalıyırsınız qadına. Gəlin, əyləşin. Tayyip mənim, getməyin. Hayır, tayyip, bir dəqiqə. Geç, getməyin. Bu da mənim şeyim. Ya bu qədər qadınların üzərinə getmək olmaz. Qadınlar qaçır, qadınlar gedir, qadınlar belə. Bu qədər olmaz axı. Sevinç xan, buyurun. Rövşən xan, mən çıxıb gedirəm. Siz getməyin, oturun. Biz kömək eləyəcəyik sənə. Əyləş. Dayın oğlu getdi. Olsun. Əslində, bu qədər bir tərəfli mövqə bildirmək olmaz. 18 yaşında bir uşaq bizə müraciət eləyib. Sevinç xan, siz psixoloqsınız. 18 yaşında bir uşaq bizə müraciət eləyib. Biz ona köməkliyi göstərməliyik. Adamın bütünlüklə psixoloji durumu pis vəziyyətdə. Görmürsünüzmü uşaq nə haldadır? Növbəti verilişimizdə Bəşirə...